Salam uşaqlar, necəsiz? Əminəm yaxşısınız. Uşaqlar, bu gün sizlərlə bir yerdə demişdim, yəni dünən demişdim ki, sabah ikinci bölümünü çəkəcəm. İndi ikinci bölümünü çəkirəm uşaqlar. Yeni paket gəlib Chelsea, Hazard, Diego Costa, Gary Cahill, onu bilmirəm adını. Gördüyünüz kimi birinci bu Eden Hazard 3 dənə özəlliyi var. Verimli kanat. O hardadır? Ha. Dinamik depar, kıvrak hareketlenmə, bir də yer füzəsi olaraq gəlib uşaqlar. Həm də ki çift vuruş falan da dribbling hərəkətləridir. Tək pas, ara pas vermə, dış plaseci falan var. Nəysə, yəni yaxşı kart həqiqətən də 104 olduğuna görə məncə bir 109 falan olar. Çünki hər 104 burada şəkildə 104 olan normalda həmişə yəni nə bilim 109, 110 falan olur. Mən də ki bir dənə havayı şey almışam. Havayı ödəmə onayı. Bunu da hardan almışam? Gəlin göstərim də sizə. Ekstradan destek basırsınız. Buradan özəl promosyonlara girirsiniz. Hediyə kodu girəndə burada hamısı böyük hərflərlə connect bir dəqiqə. Üzrlü say. Böyük hərflərlə connect birləşik 813 yazırsınız. İndi daha məndə deyir ki, bu hədiyyə kodu daha öncə kullanılmış. Çünki mən elədim, mənə gəldi. Nəysə, indi bugün sizlərlə bir yerdə bu paketlər falan açacağıq. Bir də demişdim, klasman kasarı falan, onları da eləyəcəyik. Gördüyünüz kimi. Buradan gəlin TikTok taktiği ilə bir dənə açaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Çıxdıq buradan. İndi gəlirik bura. Burada da yəni 9 dənə. 1, 2, 3, 3, 4, 5, 6, 7, 8, 9. Burada 3 dənə. 1, 2, 3. Buradan da çıxırıq və burada 6 dənə iptal eləyib bir dənə basacağıq. 1, 2, 3, 4, 5, 6, 7-də ucu açırıq. Görək nə gələcək. Heç nə gəlmədi. Qapıçı gəldi. Qapıçı, qapıçı. Yox, bunu lazım deyil mənə. Heç nə gəlmədi bundan. Burada normal paketlər falan var. Nəysə uşaqlar, onda gəlin. Belə başqa bir paket də gəlməyib. Sadəcə bunlar da, yəni sadəcə Chelsea paketi gəlib. Ona gəlin sizlərlə bir yerdə hə, buradan uşaqlar təsadüfi anlaşma almaq istəyirəm etkinliklərdən. Ona görə mən bunu oynayacağam. Kadrom da göstərmişdim sizə belədir, amma oyuncu bonusu üçün məcbur belə olmalıdır. Nəysə. Da keçək. Aha, rəqibimiz gəldi. Bizim kadromuz belədir. Rəqib kadro. Rəqib kadroda zəifdir. Nəysə. Və bir də yeni səs dəyişib, məsələn, burada səslər falan dəyişib, yəni kommentarın səsi. Nəysə, indi baxacağıq. Fernandes. Hayda, çift ayaqla yox idi. Bu niyə belədir ki? Mən belə qoymamışım axı. Mən yerini dəyişmək lazımdır. Deyəsən, hə. Hayda. Kaç keçdi. Fernandes, Fernandes qaçır, Fernandes pasını verəmir. Pası. Top bizdə deyil, demək olar. Aa, bu keçirlər bizi, nətər keçirlər bilmirəm. Yaxından takip edə də baxıram. Nəysə. Sonra rəqibi izləyirik. Heç nə görmürəm. Elə belə vur tez çatanmadı topa. Buna görə. Aha. Yaxşı keçdi. Pas. Gvardiol. Ayda. Yarım volley vuracaqdım. Olmadı. Heç nə olmaz. Aha. Gol. Nəysə, atlaya basaq. Buradan bir dənə belə pas. Yox, çatmadı. Aha, qaç. Niyə qaçmadı? Dayandı orada. Oyun topu məndə olanda oyun dəhşət qaçır uşaqlar. Rəqib kaç verir, bilmirəm. Ha, top bizdə. Kasmağa görə top bizdə deyil. Nəysə. İlk yarı bitdi. Keçən indi ikinci yarı. Oyun planımızda yorulan adam var. Məncə belə qalsın hələ ki. Qalsın, qalsın. Yeni animasiyadır bu da. Belə başladı. Edmund, Guardiol, bomboş. O da ayda. Bakın. Ya niyə defans eləməkdir, buna pas verirlər. Agüero. Ortası nə ilə qapısının üstünə gedir? Heç bir çatanmır bu topa. Rəqib elə kastırır bir şeyi. Çəkdik. Vur. Oy, dirəkdən əla bir dənə qol. The goal scorer for Al Sadd after 50 Aguero. Çəkəcəkdim mesela. Al bunu. Ya qapısının üstünə niyə durağa yoxsa qapısının üstünə vurmağı istədin? Halım. Yəni bax, qapısının üstünə qapısı yəni saydı məncə daha yaxşı olardı. 25. Coming on to replace him is number 10. Oy! Çox qəşəng bir də yarım voley vurdu. Baxın, yeni güncəlləmə özü güllə kimi getdi. After 62 minutes is Oy, bax, bax, bax. Leandro Trossard. Rəqibdən görənmirik. Nəysə. Çox bərk getdi həddindən artıq. Əlindən alsaqdı. Məcbur seçməli. Seçməli. Adam adama indi daha yaxşıdır. Uzaqlaşdır. Uzaqlaşdır məsələn. Nəysə. Ən çətindir. Çək sağa, sola, beşə. Bir dənə də. Trossard. Trossard çəkdi. Trossard. Beşiktaşa gələcək deyəsən. Hə, Beşiktaş. Yeni Beşiktaşın transferi. Goal scorer for Al Sadd Qəşəng vurdu. Yerdən özdə falso 71 ilə. minutes is number 7. Leandro Trossard. Yenə Erling Haaland niyə? Agüero. Gəlin üstümə dedi Agüero amma heç nə eləyəmədi orada. Yəni Gerrard. Guardiol. Çox bastım ya. Çox bastım. Aha, yeni animasiyalar ortaya girir. Substitution for Norwich. Number 8. Number 37. Coming on the field. Number 29. Number 13. Aha. Çəkdi sağ. Bruno. Bruno. Yenə Trossard. Ayda, çox gecikdi Trossard. Verirsən topu peş. Sürüşdüm. Oy, qəşəng. 6 added minutes Kaç? have been indicated. Elə qapçıya gelib çatanlar. Nəsə, bir dənə də qol atarıq məncə. Ya amma normal pas versəz atarıq. Guardiol. Guardiol. Aguero. Oy. Aguero nəsə elə deyəsən. Hakim avantajı oynatdı ona görə dedim. Nəysə Kun Aguero maçın adamı olur. Yaxşı maç idi. Aha 5000 GP. Frank Lampard'dır bu. Lampard ha. Aşırı yüklənmə. Və yeni gəlib. Aha, təsadüfi anlaşma summer transfer. Bu bilmirəm nədir, amma nəsə paketlər gəlmişdi. O birisi bölümdə göstərmişdim. Nəysə, uşaqlar, məncə mən bir dənə də maç oynayım, çünki çox vaxt gedir, bilirəm. Bir dənə də maç oynayım. Sən necə bitəcəksə, onu göstərərəm sizə sonda. Hə uşaqlar, sonuç 3-0 bitdi. Bu maçdan da Aston Villa ilə. Hə, düzdür, Frank Lampard'ı ala bilmədim. Amma heç nə olmaz, bu şeyi aldım. İndi görək bu hansı paketi açır, mən də bilmirəm. Dəqiqə. Bunları alım. Hə. Buradan hədiyyəmizi alaq. Aha, buradan verir uşaqlar, bu paketdən verir. Buradan hansını istəyirəm? Bu necədir bu? Hə, defansda yox edicidir, normalda oyun kurucu. Hə, yox edici uşaqlar, yox edici biraz pisliyə məncə. Sandro Tonali'yə baxaq. Tam orta sahadır bu. Həm müdafiədə, həm də defansda. Vallahi amma mən uşaqlar buradan İbrahim Konateni istəyirəm. Tamam, yox edici falan, amma yəni yox edici məncə, yəni məndə oyun kurucu Rio Ferdinand vardı. Yanına bir dənə yox edici Manuel Akanji'nin yerinə. Məncə İbrahim Konate məncə daha yaxşı olar. Nəysə baxacağıq da indi. Buradan bastıq görək nə gələcək. Nə gəlir? Sandro Tonali. Ay yox. Ayda. Ən pisi gəldi. Saçına Sandro Tonali oxşatdım, amma yox. Ən pisi gəldi uşaqlar. O ən arxadan verib. Nəysə uşaqlar, bugünlük bu qədər. Like atıb abunə olmağı unutmayın ki, daha çox belə e-futbol videoları gəlsin. Onda sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Gələn videolarda görüşmək üzrə. Sağ olun.